Doydun. Doydun. Sen doydun. Şuna bakın arkadaşlar. Yemek vermişim diye gönlünüzce sevinir. Doydun sen. Şirinliği verin. Teşekkür ederdiydim. Sen karnın doydu, sevindin. Değil mi kızlar? Ben buna yemek veririm. Yaşta kokacım. Ben buna yemek veririm. Bir dakika falan dururum da yanında. Bu yemeğini yer. Ama şey yer. Ha, orada başka it gördüm. Ama ben oraya gedəndə bu da gelir. Yemeğini koyur gelir. Sonra gelir damla devam edir. Avtobusa kadar indi məndən gedir. Yanımda birçoklarından hörmətlidir. Hələ Rəna buna ad da qoyubdu. Koca ayı. Koca ayı deyir buna. Əlinə yemək düşən kimi deyir aparıram koca ayıya verəm. Herkese salam kızlar. Necəsiz? İnşallah ki yaxşısınız. Çok şükür, həmd olsun. Mən də yaxşıyam. Gəlmişəm artıq işdəyəm. İşlərimi görmədən, kofemi falan içmədən öncə noğulla noxudun altını falan təmizləyim, yığışdırım ki, onu yığışdırandan sonra mağazini süpürüm. Ona görə ki, süpürəndən sonra dağılır. Onlara hədiyyə də almışam. İndi göstərəcəm sizə. Sizə başıma gələn bir şey danışım. Demək, mənim bir dənə tanışım var idi. Çox da xətrini çox istədiyim bir xanım idi. Çox istəyirdim də xətrini. Yəni biz illər əvvəldən də tanış idik ondan. Çox illərə Türk demiş dayanırdı tanışdığımız. Çox sevirdim, xətrini çox istəyirdim. Düzdür, belə yoldaşım qoymurdu belə çox onlarla deyəndə kimsə ilə belə çox haşır neşir, çox mehriban, çox belə telefondan danışım eləyim, elə şeyləri xoşlamırdı. Amma hardasa qabaqlaşanda, hansı məclisdə qabaqlaşanda, yəni bir-birimizə can deyib can eşitdiyimiz adam idi də. Düzdür ki, belə şəxsi belə get, gəl, danışıq çox yox idi. O da ki, yəni yenə deyirəm, yəni mənim icazəm yox idi. Amma belə yəni bir-birimizin xətrini çox istəyirdik. Hansısa bir tədbirdə qabaqlaşanda, hansısa bir yəni yolda qabaqlaşanda bir-birimizdən çox mehriban bir şəkildə belə qucaqlaşıb görüşürdük. İllər sonra bu xanımla qismət oldu. Biz Kərbala yoldaşı da olduq. Allah qismət etdi, Kərbalada yol yoldaşı olduq. İmam Hüseyin süfrəsində bir yerdə oturduq. Kərbala idi, yoxsa Məşəd idi? Kərbala ziyarətində, hə. Onu bilmirəm, biz Mövlud ziyarətindəmi, İmam Hüseynin Mövludu ziyarətindəmi, yoxsa Ərbəyin ziyarətindəmi, nəsə ikisindən birində biz bu xanımla yol yoldaşı da olduq. Bir tık daha elə bir önə keçdi də, yəni İmam Hüseyin süfrəsində bir yerdə oturmuşduq. Xətrini də çox istəyirdim zaten qızım. Nəysə, illərdən sonra mən ayrılandan sonra biz yolda deyəndə mağazində qarşılaşdıq. Bundan öncə işlədiyim paltar mağazini işləyirdim mən. Bunun öncə işlədiyim yerdə qarşılaşdıq. Nəsə söhbət elədik, bir-birimizə nömrə aldıq, verdik ki, mən buna əvvəl icazəm yox idi deyə bir-birimizə. Hətta mənim qaynatan bizə ev alanda o mənim evimi görməyə də gəlmişdi. Yəni deməmişdi də ki, sən heç məndən telefon nömrəni vermirsən. Yəni ümumiyyətcə məndən heç kim incimirdi də, nə qohumlar, nə qızlar incimirdi. Bilirdilər ki, bu mənim ixtiyarımda olan bir şey deyil də. Hamısı anlayış göstərirdilər, sağ olsunlar. Bu qız da onun içində, amma yenə də mənim evimi görməyə gəlmişdi. Hədiyyə falan alıb evimi görməyə gəlmişdi.
Nəysə, illərdən sonra biz bu qızla mağazinə qabaqlaşdıq. Təbii ki, bu mənim üçün çox xoş oldu da, yəni çox belə sevindim də onu tapdığıma. Nömrə aldıq, verdik bir-birimizə, başladıq danışmağa, əlaqəmiz olmağa, postoyanla bir-birimizin statusuna fikir bildirirdik. Can, ürəyim, həyatım, ömrüm, günüm, nəysə belə çox mehriban danışırdıq. Bir günlərim qız mağazinə gəldi, mənim işlədiyim yer. Dedi ki, bəs olarmı mən buradan paltar götürüm Nisiyə, maaş da keçəndə verim. Mən də dedim ki, buranın qayda qanunu var, yəni burada Nisiyə verilmir də heç kimə. Amma belə eləyə bilərik, sən istədiyini götür, mən özümdən ödəyərəm. Sən də maaş keçəndə gətirib verərsən. Hə, dedi ki, narahat olma, yəni maaş keçən kimi, bu ayın axırı maaş keçən kimi gətirib ödəyəcəm. Nəysə, bu qız oradan 200 manatlıq yubka, kofta, şalvar, nə bilim, hər şey götürdü. Tam-tamına 200 manatlıq mal götürdü oradan. Mən də bunu ödədim. Mənim də müdürəm elə şeylərdə, mən biraz elə şeylərdə diribaş deyiləm, belə deyim də, yəni qəfəsdən çıxıb gəlmişdim də mən. Bu yaxşıdır, o belədir, bu belədir. Hər şeyi belə yaxşı tərəfinə yozurdum da. Mən də müdürəmin bundan xəbəri olmadı. Buna artıq mən ödənişi elədim bunun əvəzinə. Ödənişi elədim. Bu gedəndən sonra hansı müdürəmi deyirəm, o qaşıma falan mən göndərdim. Başımın çininə qoyub çox ağlamışlığım var. Həmin o müdürəmlə danışıram. Onunla da münasibətimiz çox qəşəng idi. Məni çox gözəl yönləndirirdi də. Nəysə, mən artıq bunun pulunu ödədim, bu çıxdı, getdi. Gedəndən sonra mən dedim ki, bəs də belə gətirib verəcək, mən ödədim belə. Nəsə söhbət düşdü, onu da dedim. Bu da dedi ki, sən başın çatmır, sən yəni bu çörək deyil, bu produkt deyil ki, deyəsən acından ölür, qoy kömək eləyim, uşaqlara acıdır, qoy kömək eləyim. Bu dərman deyil, deyəsən ki, ehtiyacı var, qoy kömək eləyim. Bu paltardır. Və xanımın da özünün də orada danışdı ki, mənim ayaqqabılarımın sayı hesabı yoxdur. Yəni saya bilmirəm ayaqqabılarımı. Mənim hicablarımın sayı yoxdur, mənim paltarlarım budur. Yəni dedi ki, xanımın özü də etiraf edirdi ki, yəni mən geyinməyi sevən adamam da. Pulu var, gəlsin, alsın, geyinsin. Sən niyə onun əvəzində? Mən dedim ki, ay Gülxan, nə danışırsınız? Yəni o elə qızdır, bizim aramız çox qəşəngdir. O gətirib ödəyər. Dedi ki, inşallah elə olar. Nəysə qızlar, bu getdi. Həmin ayın axırı gəldi, bundan səs soraq çıxmadı. Mən də deyəsən səhv etmirəmsə atamın dərmanlarını almalıydım. Buna yazdım ki, bəs bacı mən ödənişi dedik. Bu ayın maaşından çox problemlərim var, onları həll eləyim, gələn ay verirəm. Dedim, hə, yaxşı, nə olar. Nəysə qızlar, gələn ayda gəldi. Gələn ayda dedi ki, xəstələnmişəm, banistada yatmışam, iynə dərmana pulum çıxıbdı. Yəni məni yola versən, var gələn ay. Dedim, yaxşı, gələn ay. Nəysə qızlar, tam 6 ay. Bu qız hər ay mənə, bu ay gələn ay, bu ay gələn ay, 6 ay bu qız məni verəcək. Mən də xətrinə dəymək istəmirəm ki, indi salam kəlamımız var, biz Kərbəla yoldaş olmuşuq, biz İmam Hüseyin qonaq olmuşuq birlikdə. Mən də bunu artıq əksik, yəni, nə deyim mən buna? Atamın da bilirsən xəstədir, mən atama da çox dərman alırıq, pampers alırıq falan filan. Yəni mən burada 2 dənə uşağım var mənim, mən ayrılmışam, mənim heç bir yerdən dəstəyim yoxdur. Buna mən də öz dərdimi başa salıram. Nəysə, hə, ay bacı, başa düşürəm səni. 6 aydan sonra başladı mənim zəngimi açmamağa. Mənim heç bir zəngimi açmadı, heç bir SMS-imə cavab vermədi, heç bir SMS-imə cavab yazılmadı. Mənlə vəbşə əlaqə kəsildi. Mən də daha dedim ki, bir şey dedim, 100 manatını göndərdim. Bu arada, bu 6 aydan sonra 100 manatını göndərdi, qaldı 100 manatımız. Hə, o 100 manatı göndərəndən sonra mən bu insanla əlaqə kəsildi. Bax, bir şey bunun mənim nə zəngimi açdı, nə mesajıma cavab verdi. Nəysə, bir müddət sonra mən bundan marşrut yolunda, mən mi minirdim, bu mu minirdi, bilmirəm, mindim, biz bundan qabaqlaşdıq. Buna dedim ki, mənim zəngimi niyə açmısan, ay bacı, niyə mənim mesajlarıma cavab vermirsən? Bəlkə heç mən başqa bir şey deyirəm. Hə, dedi ki, telefonum xarabdır, görmürəm mesajları. Mən dedim ki, bu xarab telefonu nə yaxşı, bəs zaryadkaya qoysan. Ha, vaxt yazıram, 2 dənə qalıcıqa düşür, amma cavab yazmırsan. Bu xarabdırsa, bəs nə yaxşı bunu zaryadkasında qoymuşsan şey eləməyə. Elə də söhbət orada qaldı, çıxdı, getdi. Yenə mənim zəngimi açmadı. Yenə artıq o 2 qalıcıqa düşürdü, artıq 1 qalıcıqa düşdü. Bildim ki, mən blok eləyibdi. Zənglərimi açmadı, zənglərdən də blok eləyibdi. Hani bir zəngidən tez edir, gördüm ki, məni blok eləyibdi. Dünən mən bu qızla yolda qabaqlaşdım. Bu bir rəfiqəsindən gəlirdi. Mən də bir şey var idi, onu gözləyirdim. Yəni yolun kənarında bir durmuşam. Bir-birimizdən göz-gözə gəldik. Və bir-birimizdən göz-gözə gəldik. Bu mənə üzünü çevirdi. Gördü. 2 dəfə, 3 dəfə üzümə baxdı, döndü, baxdı üzümə, amma mənə nə salam vermədi,
nə yaxınlaşmadı, nə heç nə. Ya inanın səmimiyyətimə. O mənə yaxınlaşıb salam versəydi, yəni biz əvvəlki kimi qucaqlaşıb danışsaydıq, salam, mən heç ona o pul barəsində heç nə deməzdim də, heç nə. İnanın səmimiyyətimə heç nə deməzdim. Artıq zaten mən ona əlimi üzmüşdüm də. Mənə təsir edən nə oldu? Yad kimi, tanımırmış kimi mənim üzümə baxıb da üzünü çevirməyi. Yəni biz hicablı yoldaş olmuşuq, Kərbəla yoldaş olmuşuq, məclislərin yoldaşı olmuşuq. Bizim yəni illər əvvələ dayanan bir hörmətimiz olub bir-birinə. Yad kimi düz neçə dəfələrlə gözümün içinə baxıb da üzünü çevirməyinə o qədər üzüldüm, o qədər pis oldum ki, yəni insan itirmək çox hasanddır, çox hasanddır. Gəlib mənə yaxınlaşsaydı, bəs ay bacı, imkanım olmadı. Heç, yenə deyirəm, o söhbəti açmasaydı belə mən açasaydım. Deyək ki, açdı. Deyək ki, özü söhbəti açdı. Desəydi, bəs verə bilmədim. Mən ona neyniyə bilərdim? Ya neyniyərdim ki? Zaten mən o 5, 6, 7, 8, 10 ay içində də ona bir kəlmə artıq əksik yazmamışdım da ki, deyim, təhqir eləmişdim, söymüşdüm, qarğış eləmişdim. Heç nə də sadəcə demişdim ki, bunlar, yəni məni nəzərə aldı. Mən yəni burada işləyirəm ki, ehtiyaclarımı qarşılayım da. Yəni mənə əlavə geriyə xərcləyəcək pulum yoxdur kimi. Yəni belə şeylər yazmışdım. Nəysə qızlar, bir insanı itirmək, hələ də elə yaxın olduğun, səmimi olduğun bir insanı itirmək mənə çox üzdü, nə yalan deyim, çox pisimə gəldi. Keşke belə olmazdı. İnsanlar insanları yaxşılıqdan soldur. Bax, belələrinə görə. Məsələn, mənim ətrafım, bütün qızlar, iş yoldaşlarım, müdürəm, hamısı bildilər ki, bununla biz, yəni budur. Və onlar nə dedilər? Bu da bizim hicablımız. Yəni belələrinə görə bütün hicablıların adı gedir də ortada. Yəni bütün hər kəsə şamil olunur da belələrinə görə. Yəni bilirsiniz, bu bir də yaxşı bir şeydir. Mən o vaxt mənim Lənkəranlı bir dənə müəlliməm var idi, ondan dərs götürürdüm mən. Ona bir dəfə bir sual verdim, dedim ki, Aynur müəllimə, niyə eyni şeyi normal bir insan eləyəndə o qədər heç kim reaksiya vermir, amma bir hicablı eləyəndə başlayırlar onu böyütməyə. Hicablı neynədir? Misal üçün, niyə eyni şey pisdirsə, niyə yolda birisi banan yeyə gedir, ona heç kim reaksiya vermir. Amma bir hicablı banan yeyə gedir, deyir ki, hicablıya bax, banan yeyə gedir. Dedi ki, bu yaxşı bir şeydir əslində. Ona görə ki, insanlar hicablıları hər şey yerində, tərbiyəsi, əxlaqı, davranış, hər şey yerində bilirlər. Ki, bu hicablıdır, bu pis eləməz, bu günah eləməz, bu səhv eləməz kimi görürlər deyə. Görəndə də deyirlər ki, bu hicablı niyə belədir? Bu kimi mənə izah verəndən sonra mən gördüm ki, əslində hicablılardan insanlar yaxşı şey gözləyirlər. O hicablıdır, qeybət eləməz, o hicablıdır, günah eləməz, o hicablıdır, haram eləməz. Eləyəndə də gözlərinə bax ki, bu da bizim hicablımız, biz də bunu müqəddəs bilirdik. Yəni bu kimi. Yoxsa belə mən əvvəl dedim ki, bu nə deyil, elə hicablılar robot falan deyil ki, elə deyirlər ki, hər şeyin ən qəşəngi. Sonra gördüm ki, yaxşı bir şeymiş. İndi belələrinə görə mənim iş yoldaşlarıma dedilər ki, bu da sənin hicablı padruqan. Bu da sənin hicablı təriflədiyin, Kərbəla yoldaşım dediyim padruqan. Məni utandırdı qızların içində, nə yalan deyim. İndi belə məsəl üçün o iş yoldaşlarımın indi belə qabaqlaşında soruşurlar ki, o qız pulunu verdi mi? O qız ödədi mi pulunu? Daha demirəm ki, heç o qız mənə salam belə vermədi, nəinki pul vermək. Çox üzüldüm, nə yalan deyim, yəni istəməzdim belə olsun. Həqiqətən çox üzüldüm. Keşke bir maddiyyatdan ötürü insanı itirməyə. Haqq hesabdan sonra heç kimə onu eləmərəm də, yəni heç kimə o yaxşılığı eləmərəm. Niyə də ki, eləyim, artıq gözüm qorxubdur da bundan. Ona görə də əl tutmaq əlidən qalıb deyirlər, belə bir misal var. Əl tutmaq əlidə qaldı. Artıq bu zamanədə əl tutanda elə əlin havada qalır da yəni. Başınıza gəlibdimi sizinlə belə bir şeylər? Yazın şərh bölməsində siz. Bunu mənə məsləhət gördülər ki, bir dənə belə qum qoyum. Qumda eşələnməlidirlər. Bir də belə dimdiklərini sürtməyə, buna bax. Paştuşda yarısını yeyiblər, buna bax.
dimdiklərini sürtməyə belə bir şey qoyum. Daş qoyum. Mən də qoydum. Apar mən də bunları keçə təmizləyim. Gətireyim. Pintilərdir. Bence maraklı bir şey oldu ha. Geçenki oldu. Kızlar, Rəna'nın kursunun ilk günüdür. Kızım, heyecanlısan. Az bura otel daha gelir. Heyecanlısan Rəna. İlk günümüzdür kızlar kursumuzun. Gedirik birinci günə başlamağa. Bizə xeyirli, uğurlu olsun. İnşallah Rəna götürümlü olar. Yaxşı öyrənər. Qorxmusan ki Rəna sudan? Yəni belə deyim də qızlar, Gəncədə dəniz yoxdur deyə. Biz də varlı deyilik deyə, evimizdə, basenimizdə yoxdur deyə. Rəna belə çimməyibsə, Rəna heç var. Bədən balaca baseninlə də çimib də. Yəni belə böyük hovuzdur, basenidir, nə bilim dənizdir, belə yerlərdə çimməyibdi də. Rəna üçün belə böyüklük ilk dəfədir. Ona görə də biraz həyecanlı və qorxulu ola bilər. Bu normaldır, hə, orada. Bura olimpiyat. Ora. Hə. İndi Rəna üçün biraz həyecanlı, qorxulu ola bilər, amma alışır. Birinci dəfədən zaten çətin suya girənə qədərdir. Həmişə görmüşəm ki, arada bir də basenin üzərində böyle yüzür. İndi onu öyrədir də qızım sənə. Onu öyrədir ki, sən üzə biləsən də. İnşallah ki fikrimiz var ki davamlı eləyək. Bu yayı avqust ayının axırına qədər davamlı gəlsin. Atasından elə məsləhətləşmişik ki davamlı gəlsin. Həm özünün məşğuliyyəti olsun, idmanı olsun, həm də daha qəşəng, daha gözəl öyrənsin. Demirəm yarışlara qoşacaq, amma qəşəng öyrənsin deyirik. Həm də ki məşğuliyyəti olsun, idman kimi sağlamlıqdır. Həm də mənim qızımın boynunda osteoxondrozu var deyə ona daha yaxşıdır. Yəni müalicə növüdür. Rəna. Xeyirli olsun. Bunun nə qədər? O sənin giriş kartındır. Ora baxacağım. Yox, bura burasından girəndə.
Xeyirli olsun. Sonuncu kat. Birinci bu balacadır. Ne bu? Heyecanlı sende ama. Yok. Müdahale. Hoş. Dozum işte. Gelirsen zaten. Dişi kulağım tutuyor. İşte bu saçın dırnağını salsan cırlar değil. Sürüncü, çıkır. Sıra yapından çıkabilir. Biz çıktık. Rəna fikirlərin? Ne bileyim, birincisi başım ağrıdı çünkü su yerden kloruydu ona göre. Rənanın başı ağrıdı. Biz düşünürük ki suyun xloru olmaz ay Rəna. Nəysə, nə idisə mənim də gözlərim açıldı içəridə. Bilmirəm yəni niyə. Başqa uşaqların da biraz deyir başı ağrıdı. Ya birinci dəfəmiz idi, nə bilim nəysə. Dedi ki başım ağrır, indi dərman verəcəm ona, başın ağrısı kəssin. Hə, ondan sonra hər ehtimala üstümdə həmişə dərman gəzdirirəm. Ondan sonra qızlar birinci dəfəyə görə Rəna birinci dəfə çox qorxdu suya girəndə. Ya əlini suya girmək istəmirdi də, qorxa-qorxa girdi. Amma trampolindən tutmuşdu, trampolini buraxmırdı. Müəllimə də gəldi ki, bəs əlinizi buraxın, zaten qolluqları var, batma ehtimalı sıfır idi. Onu ona eşitmedim ama dedim ki böyle risk. Hə, nə idi? Müəllimənin səsi çox zəif gəlirdi. Aşağıdan, yuxarıdan uşaqlar biraz çətinlik çəkirdi eşitməkdə. Nəysə Rəna əlini buraxdı, gördü ki batmır. Başladı düz baseynin ortasına qədər getməyə. Batmamağı Rənaya cəsarət verdi. Düz baseynin ortasına Rəna sudan çıxarda bilmirdik. Ya Rəna çıx bu tərəfə, Rəna bu tərəfə gəl, Rəna aşağı get, yuxarı gəl. Müəllimə nə deyir? Rəna öz bildiyi üçün üzür şeydə. Yəni birinci dəfəyə görə çox qəşəng idi performansı. Əl qol hərəkətləri, ayaq hərəkətləri müəllimə göstərdikcə onları eləyirdi. Hə, müəllimə nə göstərirdisə onu eləyirdi. Baxırdı ki alınır. Yəni müəllimənin dediklərini eləyir, o da alınır bir şeylər. Ora nə gedək qızım? Hə, yəni birinci dəfəyə görə həm Rənaya maraqlı gəldi və oradan çıxanda özü sual verdi ki, bir dənə vaxt gələcək. Mən deyirdim ki, birdən ola bilər xoşlamaz, istəməz. İstəməz deyə bir şey yoxdur. Yəni istəyərdi mən düşünürəm. Amma dedim ki, çox qorxar da. Amma yox, düşündüyüm kimi olmadı. Rənanın xoşuna gəldi ta da. Əlimi ver qızım. Bu tərəfimə get. Hə, indi bizim indən sonraki 5 dənə ödənişimizin 5 dənə girişimizin ödənişini eləmişik. 5 girişdən sonra mən nəyə görə 10 giriş eləmədim? Elə bir 10 girişi 70 manat idi. Yox, 12 girişi. 12 girişi 70 manat idi. Mən də dedim ki, birdən ola bilər ki, uşaqdır da istəməz. Mən onu məcbur eləmək istəmədim də. Dedim ki, birdən istəməz. Ona görə 6 girişini aldım.
35 manata. Dedim ki, əgər istəsə, zaten istəsə düz avqust, hətta sentyabr, oktyabra qədər davam edərik də dərslərinə. Mən sonsuza qədər gedəcəm. Hə, xoşdasa dedim, zaten dayanmağını istəmirəm. Mütəmadi olaraq gətirərəm. Kurs kimi, elə nətərdir bura? Kursun aylığı 70 manatdır. Amma belə üzmək istəyirsə, üzə bilən uşaqlar, üzə bilən xanımlar, üzmək istəyirsə girişi 7 manatdır, 1 saat. 7 manatını verirsən, girib üzürsən. Mən də dedim ki, örgənə qədər belə kursla 1 ay, 2 ay, 3 ay nə qədər örgənərsə örgənsin. Ondan sonra gətirərəm mütəmadi olaraq pastayanını ayda 1 dəfə, 2 dəfə üzər. Aydisi. Can. Bir de böyle bir şey değil. Ben işte dersim olanda gideyim. Hə. Orada onu tanışacağım. Altı bu xadına gələ bilərik də, Rəna. Atagildə də qalanda buradan gələrsən də. Altı kadar İngiliz değil mi? Saatı seçərik də, hazırdan çıxandan sonra gələrik və çıxmamış, girməmiş. Saatları fərqlidir. Atan da yanında qalanda rahat gələ bilərsən. Даже burada atasıyla qalanda daha rahatdır. Çün bizdən gəlməyi, buradan daha rahatdır. Məktəbə onda zaten atasıyla çox qalır, məktəbə görə yorulmasın deyə. Bizim evimiz uzaqdır da məktəbdən də. Bu da rahatdır. İstəsə burada yanım buradan da rahat gələ bilər. Nəysə belə qızlar. Yəni məmnun qaldıq, Rəna da məmnun qaldı, yaxşı ki gəldik. Bura gələr Rəna. Hasan Ağdam, vanil, Vanil bir de şey var. publikum. Vaniçeliği haltan. Kızım çok yorulmuştu. Gələn kimi tez çimizdirdim, saçını qurutdum, yeməyini yedizdirdim, ondan sonra yatdı. Bir də saat ki, axşam saat 11-12 işləmişdi oyananda. Yayın ən gözəl tərəflərindən biri də biz buna doğrama deyirik. Bir dəfə də kanalımda qızlara sual vermişdim, sizin bölgədə nə deyirlər? Fərqli adlar deyirlər bölgələrdə. Bizdə Gəncədə buna doğrama deyirlər. Qatıqdır, soğandır, cüyüddür, bir də xiyardır. Akaroşka deyən də var, atlama deyən də var. Fərqli adlar var idi. Akaroşka mı? Nedir o? Akaroşka. Renat, sən bundan xoşdamısan?